Bu konferansı teşkilatçılarına ve iştirakçılarına teşekkürümü bildiririm. Biz Azerbaycan kadınların, Müslümanların, bizim devlet başçılarımız eşit millet. Bizim telestudyalarımız var. Halktan başka bütün herkesin işliği. Siyonistsin, Amerika'sın. Onların taleplerine cevap verir. Bize vermiyor. Ona göre biz Müslümanız. Siyonist bir şey istiyor bizden. O da bizim dinimizdi. Benim Müslüman kardeşlerim. Bugün Türkiye'ye gelip buradan sesimi Mekke'den tutmuş bütün dünya Müslüman kardeşlerime sattırmak istiyorum. Bizim icabımız sizin dininizin bayrağıdır. Gerek bu bayrak edilmezdi. İsrail'in, Amerika'nın ayakları altında atılmazdı. Bu dini bize Allah seçip, beğenip, emanet verip, bu din her kişinin evinde öz arvadının hicabıyla gösterilir. Her kişi çıka diyemem Müslümanım. Eğer onun karını başını örtmeye, hicabı kabul elemeye, birinci sual ki kişiye verirler, siz Müslümansılığı kamil kabul elemisiniz? Ya yok. Bugün Müslüman dininde en güzel kadın için korunan, kadını koruyan, kadının ailesini koruyan, kadının kişisinin, oğlunun namusu olan onun hicabıdır. Bu hicabı bizden kafirler, dinimizin düşmanları alabilmeyecek. Ben yalnız Azerbaycan'a göre danışmıyorum. Ben bütün dünya Müslümanlarına olan zulümden danışıyorum. Bu zulüm Türkiye'de de olmuştu. Ama bugün biz Azerbaycanları sanki tecavüz ediyorlar. Torbalarımızı aldılar, mescitlerimizi dağıttılar. Mecerimi bir mescidin dağılması bir kızın başının asılmasına değer. Vallahi o mescidi dağıtanlar hiç de Mekke'ni dağıtmak isteyenler. O Mekke'ni de dağıtmak isteyenler. Bizim Kur'an'ımızı yandırdılar. Bizim susmağımızdan istifade ediler. Analarımızın başını açtılar. Rusya'ya gittim, gördüm Rus vatandaşıdır, başı hicablıdır, pasportta. Ama ben bedbeğimin başı açlığıydı. Rus'un kabağında hezalet çektim, nasıl diyeyim? Ey benim kardeşlerim, bilirim, zahmet çekmişsiniz, gelmişsiniz. Ant olsun Allah'a, bizim hamımızdan sonuçlanacak, hani emanet verdiğimiz Kur'an, hani emanet olan İslam. Bugün o İslam'ı gerek bizi koruyasız, bizim icabımızı koruyasız. Dünyanın her yerinde olan Müslüman kadının başını el adam. Kezlerin ellerin kesesiz. Sesinizi kaldırasız. Biz ümidimiz var. Muhammed ümmeti korkmaz. Allah'tan korkanlar hiçbir şeyden korkabilmezler. Olmaz. Toptan, tüveyden, hiçbir şeyden korkmak olmaz. Bizim dinimizde korkaklara yer yoktu. Demirem ben sütayet diyen ben hiç gümem. Ama bilirim ki, kardeşimin, atamın, Müslüman kardeşlerimin bazısıyım. Ve onların tuttuğu yolda biz de onlarla varız. Eğer bugün onlar kabağımızda bu mübarizlere koşulup, bu mübarizlere bütün dünyaya seslerimizi çattıracaklar. Azerbaycan'da olan bu cinayeti bütün dünya metbuatlarına, telestudyalarına çattıracaklar ki, bu kadar zulüm Müslümanı olmaz. Bu Müslümanın beş bir tane silahı var. Adı Kur'an'dı, Kur'an. Bu dinin sahibi var.
bilirlər. Mövsüm Səmədov kimi həkim, alim, belə bir insanı cürbəzir şərlərlə indi zindanda yatızdıran, onunla bərabər alim qardaşımız Zülfüqar kimi onlarla belə ruhanilərə imkan vermirlər xalqa başa salsınlar ki, Allah sizin üçün nə göndərib? Allah acizləri sevmir, Allah zülmkarı da mühakimə eləyəcək. Məzlumu da, məzlumu ona görə mühakimə edəcək ki, niyə zülmə baş əydin? Niyə? Mən səni zalimlərin yanında əyilmək üçün yaratmadım. Yalnız mənə əyil dedim. Bugün zalimlərə əyilən və hər bir kişi başa düşməlidir ki, o üzün qibləyə çevirir. Deyir Allahu Əkbər. Əgər Allahı böyük bilirsə, bütün zülmü, siyonisti, Amerikanı, bu zülmkarları, bu qorxaqları, bu dinimizin gücündən qorxanları gərək kiçik bilsinlər, ayaqları altına atıb patlasınlar. Heç olmasa səsləri ilə, valla onlar gücsüzdürlər, onlar pula, dövlətə görə özlərin böyük bilirlər. Cürbəcür cinayətlərlə bizim gözlərimizə hicab çəkirlər. Biz başımıza hicab bağlayırıq, amma gözlərimizə bağlamırıq. Bugün dinimizi bütün dünya tanıyır. Ən çox tanıyan necə şeytan Allahı necə tanıyırdı, siyonist də bizim dinimizi tanıyır. Gəlin, bu siyonistin əlindən bu İslamın zəif nöqtəyə atdığı əli kəsək. Bugün bizim nədir qızlarımızın başına əl atıblar? Körpə qızlarımızın başına əl atıblar. Bugün körpə qızın başına əl atan, sonra mənim başıma, başqa anamın başına atacaq başqalarını. Bu bir yoldur ki, gərək bu yolu bağlayaq. Bugün üzümü tuturam bütün müsəlman qardaşlarıma, Muhammed ümmətinə, əhli Qurana, namaz qılana, Məkkədə kəfən girəyib, geyib ləbbək deyənlərə, İbrahim Peyğəmbərin əlindəki xəncəl İsmailin boğazını kəsmədi, daşı kəsdi. Əgər o xəncəlin başı kəssəydi, neçə nəfər hazır idi ildə getsin Məkkəyə. Bugünləri o rəhmi bizə eləyən Allah, bugün sizi hazır eləyən Allah, dedi qurban lazımdır, amma yeri gələndə, cəngdə, din tapdalananda, özünü ver qabağa, qurban ol, şəhid ol. Şəhadət hər kişinin işidir. Biz qadınlar arzu eləmişik ki, ya Rəb, mənim bir oğlum var qucağıma alanda qundağın dedim, ya Rəb, yalnız bunu mən arzum şəhadətdir. Göndərmişəm, bilmirəm, əgər ləyaqəti olsa şəhid olacaq. Əgər Azərbaycanda bir qızın başı açılsa, gəl onun qanından sonra açılsın. Bugün üzümü tuturam bütün müsəlman qardaşlarıma. Onlardan xahiş eləyirəm, onlardan elədiyim xahiş üçün mən xəcalət çəkirəm. Onun üçün bu müsəlman dinimiz hamımızındır, hamımızın. Deyirəm, əlimizdəki olan əmanəti yaxşı saxlayaq. Biz bazıları eşidin, məni bağışlayın. Mən gecə-gündüz əzizi ölən kimi ağlayıram. Mənə zəng eləyirlər qızlar, deyirlər ki, biz başımızı açmaq istəmirik, bizə zülm eləyirlər. Əgər bu gün başımızı açsaq, sabah nə olacaq? Sabah o minbərə çıxanlar, dindən danışanlar, hicabı vacib bilənləri dedi, ayaqqabılarımızı çıxardıb tullayarıq onların üzünə. Deyərik, o gün bilmirdin dində hicab vacibdir, haradaydın? İndi gəlmisən. Sizə and verirəm Allaha, yalnız Allaha xatir və yalnız Allaha xatir bizim səsimizi bütün dünyaya çatdırın. Bizim səsimizi biz müsəlman kimi çatdırın. Bizim dinimizi böyük bilin. Onların zülmün kiçik bilin. Biz zülümdən qorxmuruq. Biz şəhadət arzusu ilə yaşayırıq. Əgər şəhadət bizim arzumuzdursa, bunlar bu qorxaqların qabağında sınmayıb, əyilməyib. Deyirik Allahu Əkbər. Allahu Əkbər. Allahu Əkbər. Allahu Əkbər.